Alo. Alo. Ha, bir ağlar danışa bilmədim. Yani etraflı bir de izah eləyə bilərsiz. Yani bilirsiniz hanım, yani siz hanımla qalacaqsınız, Yok yok, hanımla qalacağım. Yani belə deyim də, açıq danışım da, yani üzülürsən. Aha. Yani qalacaq hanımla, yani kirayetiyle yani, de, yani istəyirəm münasibətim olsun da, yani bilirsiniz necə. Yani siz bizlə qalasınız, yoxsa arada bir gəlib gedəsiniz? Aradan bir gəlib gedəcəm, aradan bir dəfə, ayda 5-6 dəfə belə. Amma isə yani ki, qiymətdə də yani qiyməti yani başqa olacaq, yani qiyməti aşağı olacaq. Yani prosta ki, o həmin o kirayətinin istəyən münasibətim olsun da, yani belə deyim, yani bilirsiniz də nəyi nəzərdə tuturam. Evlənmək istəyirsiniz? Yox, yox, evlənmək yox. Yani düz başa düşməz, yani münasibətdə yani necə deyim, bir sevgi yaxud da bir yaxınlıq yani o mənada. Bəs adınız nədir? Mənim adım Ruslan. Ruslan. Pulsuz verəsiz evi? Yox, yani dedim de yani 200 manat olacaq belə. Aha. Zap şey olsa yani aramızda yani yaxın şey olsa yani da daha istil yoksa əlbəttə ki yani o pulsuz yani sonra ikimiz bir başa qala bilərik ondan yoxsa belə pulsuz. Belə də ev hansı tərəfdədir? Ev demək kristal gözdə. Şəklinizi ata bilərsiniz baxım. Tamam, yaxşı. Onda siz atın, mən də atın. Yaxşı, birinci siz atın, sonra mən atacağım. Yani ikimizin de şəklini ataram, görün hansımızı beğenirsiniz. Tamam, yaxşı. Oldu, sağ olun. Oldu, sağ olun.